Salam əziz şagirdlər. Yanvar ayının 18-i Güvən nəşrlərinin keçirdiyi sınaq 9-dan riyaziyyat suallarının izahını verəcəm. Burada mən riyaziyyat suallarının hamısının izahını yox, ancaq açıq tipli sualların izahını verəcəm. Çünki yəni müşahidələr nəticəsində belə deyək ki, görürük ki, uşaqların ən çox, şagirdlərin ən çox əziyyət çəkdiyi açıq tipli suallardır. Düzdür, burada bu cür sualları məsələn situasiya tipli deyirlər. Əslində bunlar situasiya deyil. Bunlar da elə açıq tipli suallardır. Ümumi olaraq açıq tipli sualların izahını verəcəm ki, ən azından şagirdlərə köməklik olsun. Keçək sualların izahına. Deməli, birinci 9-cu sinifdən başlayıram və 9, 10-cu sinif və 11-ci siniflərin testlərinin, yəni riyaziyyatdan düşmüş açıq sualların izahını verəcəm ancaq. Başlayaq elə birinci ilk növbədə 9-cu sinifdən. Misalı verib belə x bölünsün 3, x çıxılsın 3 bölünsün 6 bərabərdir ki, və əlavə edeyim ki, bu buraxılış imtahanıdır, yəni imtahan sınağı olub. Ortaq məxrəcə gətirsəm, ortaq məxrəcə gətirməkdə olar. Məsələn, mən bu cür tipli sualları ortaq məxrəcə gətir. Ən yaxşısı budur, çünki başqa bir misala vurmayaq. Heç 6 bunların ortağıdır. 6-ı 3-ə bölsə 2, bunu mən vurmalıyam 2-yə. Digərini vurmaya heç ehtiyac yoxdur. X-i 2-yə vuranda 2x çıxılsın. Burada çıxılsın olduğu üçün x çıxılsın 3 olur, x üstə gəl 3. Yəni, diqqət edəcəyimiz məqam burada. 2x-dan x çıxanda x, üstə gəlsin 3. 2-ni 6-ya çarpaz vurursam 12x bərabər olur 9. Bizdən x-i sorucu cavab olur 9. Keçirəm ikinci suala, yəni 74-cü suala. Bərabər yanlı üçbucağın təpə bucağının oturacağına biçib, yəni bərabər yanlı bir üçbucaq çəkək. Deməli, bərabər yanlı üçbucağın təpə bucağının oturacağına biçik bucağına nisbəti, yəni bura 2k, bura 5k'dır. Onda burada avtomatik 5k'dır. Çünki bərabər yanlı üçbucaqda oturacağı biçik bucaqlar bərabər. Bu üçbucağın kiçik daxili bucağı neçə dərəcədir? Bunların hamısını toplasam, deməli 5k, 5k, 2k eləyir 12k bərabərdir 180 dərəcəyə. K bərabər olur 15 dərəcə. Bu üçbucağın kiçik daxili bucağı neçə dərəcədir? 2-ni 15-ə vururuq 30 dərəcə. 75-də cəmi 23 fərqi 9 olan ədədlərdən kiçik olan neçə dərəcədir? Daha doğrusu neçədir? Sistem təyin əlliyə alt-alta toplasam 2x bərabər 23-ün üstündə 9 gəlsəm 32. X bərabər nə? 16. X'in yerinə 16 qoysam 16 çıxı y bərabər 9-a. Y bərabər də olur 7. Kiçik olan neçədir? 7. 3 misli ilə qonşu bucağının cəmi 210 dərəcə olan. Məsələn, 2 dənə kəsişən düz xətt çəkirəm. Gör bizdən nə soruşur? 3 misli ilə qonşu bucağının cəmi. Yəni, x bucağıdır. Bunun da qonşusu nədir? Y. X bucağının 3 misli ilə qonşu bucağının cəmi 210 dərəcə. Bunu x-a qonşu olan bucaq nədir? 180 çıxılsın x deyil. 180 çıxılsın x-in cəmi 210 dərəcədir. Daha doğrusu, qonşu bucağının cəmi 210 dərəcəyə bərabər olan 2x bərabər 210-dan 180 çıxsam 30 dərəcə, x bərabər olur 15 dərəcəyə. Olan bucaq neçə dərəcə? 15 dərəcə. Bax, həqiqətən, bura mən 15 yazsam, bura 15 yazsam. 180-dən 15 çıxsaq nə eləyər? Eləyər 165 dərəcə qonşu bucağı, düzdür. Bunun 3 misli nədir? 45. 45-in üstünə 165, 210 dərəcə. Yəni, tənliyi qura bilmək lazımdır. Keçək 77-ci suala. Velosiped 40 dəqiqə getdiyi yolu qaydarkən sürətini 5 km/saat azaldaraq 50 dəqiqə qaydır. Bax, biz fikirləşək ki, velosipedçi belə bir yol gedir. Məsələn,
A şəhərindən B şəhərinə gedir. 40 dəqiqə getdiyi yolu. Bax bu yolu 40 dəqiqə gedir bu adam. T bərabərdir 40 dəqiqə. Yəni T uşaqlar zamandır da. Sürətini 5 km/saat azaldaraq 50 dəqiqəyə qayıdır. Bax bu adam əvvəl getdiyi V1-i 5 km, yəni sürəti azaldır, 50 dəqiqəyə qayıdır. Velosipedçi həmin yolu ilk dəfə gedərkən sürəti neçə km/saat idi? Burada bir məsələ var. Yəni bizim getdiyimiz yol S. Getdiyimiz yol eynidir. Bu düzdür. İkinci, üçüncü qruplar üçün biraz çətin gələ bilər, amma birinci, dördüncü qruplar üçün fizikaya aid olan sual tipidir deyə daha rahat gəlir. Düstur belədir. V bərabərdir S bölünsün T. Bizim S adam tutam ki 10 kilometr məsələn deyirəm. 10 kilometr məsafəni bu adam A-dan B şəhərinə 10 kilometr məsafəni gedəndə də eyni məsafəni gedib, qaydanda da. Sadəcə burada sürət dəyişibdir ya. Gedəndə 40 dəqiqə gedib, qaydanda sürəti azalıb deyə 50 dəqiqəyə qayıdıb. Yəni S-lər eynidir. S-lər eynidir. Birinci elə bir ki S1 üçün V1 vur T1-i, bax V1 vur T1-i bərabərləyən V2 vur T2-yə. V1-i bilmirik. Vur. T1-i bilirik. Adam 40 dəqiqəyə gedib. Zaman T1-dir, sürət V1. Sonra ikincisi isə 5 kilometr azaltdı sürətini. Yəni V1 çıx 5. Vur olsun neçə dəqiqəyə? 50 dəqiqəyə. Bunu ona bölsəm, olar belə. 4V1 bərabərdir 5V1 çıxılsın 25-ə. Onda olur V1 bərabərdir 25. Deməli bu adamın birinci sürəti ilk dəfə gedərkən sürəti saatda 25 km/saat olmuşdu. Qəşəng sual idi. Gəldi 78-ci suala. Radiusu 2 kök altında 6 cm olan O mərkəzi çevrəyə A və B nöqtələrində çəkilən toxunan parçalar PA 2x plus 1, PB 6x çıxılsın 7 olarsa P nöqtəsindən çevrəyə qədər ən yaxın məsafə. Ən yaxın məsafə uşaqlar, bax bizdən soruşduğu, bax buradan bura kimi. Elə bir ki mən buranı bir K yazsam, səndən soruşdu ən yaxın məsafə və PK bərabərdir sual. Ən uzağı soruşsaydı, rəngi dəyişib göstərirəm, baxın uşaqlar. Ən uzağı soruşsaydı, sən bax mərkəzdən keçən bura kimi çəkilmiş xətti, məsələn bura bir P yazmayaq da, indi iki tərəfdə P olmasın. Məsələn bir M yazsaq, ən uzaq məsafə isə PM olacaqdır. Amma ən yaxın məsafə soruşduğu üçün bizə təbii ki PM-ə ehtiyac yoxdur. Deməli buranı sildik. Gəldik indi sualın izahını yazım. Çevrəyə toxunan qövslər, bax bu qövslər, məsələn bax bu qövsdə, bütün vəziyyətdə biri-birinə bərabər olur. Yəni 2x üstə gəlsin 1 bərabər olur 6x çıxılsın 7-dən. Keçirsəm bu tərəfə mənfi 4x bərabərdir mənfi 8x bərabərdir nə? 2. X-i tapdıq 2. Deməli, radiusu 2 kök altında 6. Açıq 2 cür tapmaq olar. Rahat yoldan da tapmaq olar. X-i 2 tapmışıq da biz. Məsələn, mən belə bir tutalım ki, mərkəzdən A-ya belə bir xətt çəkərəm. Bu da perpendikulyardır. Onda PA neçə olur? 2-ni yerinə qoysam, 2-ni 2-yə vursam 4. Üstünə 1 gəlsəm 5. Bax, PA oldu 5. Bura oldu 5. AO da oldu 2 kök altında 6. Düzdürmü? Pifagora görə mən PAO-ya tətbiq eləsəm, 5-in kvadratı üstə gəl, 2 kök altında 6-nın kvadratı bərabərdir PO kvadratına. Hipotenuz daxil. 5-in kvadratı nəli? 25. Üstə gəl, 4, 2-nin kvadratı 4, kök altında 6-nın kvadratı 6, bu deyilir 24 bərabərdir PO kvadrat. PO kvadrat bərabər 25-in üstünə 24 yanında 49. PO oldu, 49-dan kök nə çıxır? 7. Bax, PO oldu 7. P nöqtəsinin çevrəyə qədər ən yaxın məsafə.
7 deyir. Radius nə idi bəs? 2 kök altında 6. Sən 7-dən 2 kök altında 6-nı çıxmalısan. Yəni bizdən PK-nı istəmir. 7-dən 2 kök altında 6-nı çıxmalısan da. Çünki radiusu çıxmalısan. Biz PK-nı tapmalıyıq. 7 çıxılsın. 2 kök altında 6. Cavabımız olur bu. Belə. Keçdik. 79-a. Tədbirdə iştirak edən 182 nəfərin 7-də 3 hissəsi qadındır. Deməli, qadın bərabərdir. Tədbirdə 182 nəfər iştirak edir. 7-də 3 hissəsi qadındırsa, 182-ni 7-yə bölsək, deməli 2, 6 vur 3, 26 vur 3, 3 kere 6, 18, 3 kere 2, 6, 7. 78-i qadındır. Tədbirə daha neçə nəfər kişi iştirakçı qatılarsa, iştirakçıların 3-2 hissəsi kişilər olar. 78-i qadındırsa, 182-dən 78-i mən çıxsam, 12-dən 8 çıxan nə eləyir? 4. Deməli 0, 1. 104 nəfəri kişidir. Tədbirə deyir, daha neçə nəfər kişi iştirakçı qatılsa, iştirakçıların 3-2 hissəsi kişilər olur. Yəni belə deyək də biz. Ümumi 182 nəfərin üzərinə x qədər, yəni tədbirdə iştirak edirəm, 182 x qədər kişi iştirakçı gəlirəm. Bunu vururam 3-2-yə. Kişilərin içi də neydi? 104 dənə. 104-ün üzərinə tezədən bir x-i gəlməliyəm ki, iştirakçıların sayı bəlli olsun da. Hər tərəf 3-ə vursam, 182 üstə gəlsin x vurulsun 2 bərabərdir. 3'e vursam 3 kere 4 12, 3 kere 0'ım 0 1 3 12 1 3 bəli üstə gəl 3 kız. Bir də 3'e vurdum ki məxrəc geçsin. 2'ye vursam 2 kere 2 4 2 kere 8 16 2 kere 1 2 3 364 üstə gəlsin 2 kız bərabər 312 üstə gəlsin 3 kız 3 kızdan 2 kız çıxsam eləyər 2 kız bərabər 364-dən 312 çıxarıq. 4'ten 2 çıxsaq 2, 5, əssalam, 52 nəfər. 52 nəfər. Tənliyi də qurduq, necə qurduğumu gördünüz özünüz. 80-də. Deməli, olarsa x-i tapın. Biz bax, burada görsən A var. Ona görə sən buradan A-nı tapmalısın. A çıxılsın 2 bölünsün 2, üstə gəlsin A bərabər 5. Mən hər tərəfi 2-yə vururam. Bax, buranı 2-yə vururam. En yaxşısı olurdu uşaqlar. Buranı 2'ye vuram ki qarışdırmayasam. 2'ye vuranda avtomatik bax birinci bu 2'ni buna vurmalıyım da. 2'lər gedir, qalır A çıxılsın 2. Sonra bu 2'ni A'ya vurmalıyım. Üstə gəl 2A. Bərabər nəyə? 10'a. Deməli oldu 3A bərabərdir. Bu mənfi 2'ni bu tərəfə keçirsəm 12. A bərabər oldu nə? 4. A-nı tapdıq 4. İndi sistem tənliyə baxaq. 4x üstə gəl. 2y bərabər 1 x çıxılsın 4y bərabər mənfi 11 x-i tapın deyir bizə. X-i tap deyirsə bax mən buranı vuracam 2'yə. Buranı 2'yə vuranda avtomatik olaraq bura olur 4, bura olur 8, burada olur 2. Alt-alta toplasam 9x bərabər mənfi 9x bərabər mənfi 1. Cavab oldu mənfi 1. 81-ci sual. Misal verib belə 2x kvadrat çıxılsın 6x üstə gəlsin m bərabərdir 0. x1 x2 tənliyin kökləridir. Bizdən sonra 7x1 üstə gəlsin x2 bərabərdir 15 olarsa m'i tapın. Bax mən bu 7x1'i yazıram belə. 6x1 üstə gəl x1 üstə gəl x2 bərabərdir 11'ə. x1 üstə gəl x2'ni buradan tapa bilərəm. Baxın uşaqlar. Tənliyin köklərinin cəmi bu, bax bu verilən bu tənlik çevrilmiş kvadrat tənlik deyil. Yəni qarışdırmayın onu. Çevrilmiş kvadrat tənlik olmayanda bəs nə edirik? Mənfi b bölünsün a deyildi. Mənfi b bölünsün a. Mənfi b-nin yerinə nədir? Mənfi 6. A-nın yerinə nədir? 2. Nə dəyişir? 3. Bura qoyuram 3. Onda 6x1 üstə gəl 3 bərabərdir 11'ə. 6x1 bərabərdir 9 nədir? 9 yox.
100 yazıq mı? 6 bölü 2 bəli. 3 Deməli 11-dən 3 çıxsaq 8 x1 bərabərdir 8 böl 6. Aha, x1 tapdıq 8 böl 6. 2 ixtisar aparsaq 4 böl 3. Bizdən m-i soruşur da, düzdür. x1-i tapırsan sən. Sən 7 vur 4 böl 3 üstə gəlsin x2 bərabərdir. Mən 11 yazmışam uşaqlar burada, ona görə normal gəlmir bu misal. 15 olmalıdır. 15. Bax. 15. Bu da 15. Buranı silək. Bəli, bəli. Onda 6x1 bərabərdir 12-yə, x1 bərabərdir 2-yə. x1 2. x1 2-dirsə, gətirib yerdən qoysam 7 vur 2 üstə gəlsin x2 bərabərdir 15-ə. x2 bərabər niyə? 1-ə. x2-ni də tapdıq 1. M soruşmur. Bəs m nədir? M. Tənliyin köklərinin hasili x1 vur x2 bərabərdir m bölünsün 2-yə a əmsalına bölməz. Və ən çox unutduğumuz hissə oradır. A əmsalına bölməmək. Və sualımızın cavabı da səhv gedir. Ona görə diqqətli olun. A əmsalına çevrilmiş bax. Ax kvadrat üstə gəl bx üstə gəl c bərabərdir 0-da. Sağ tərəfdə göstərəm. Tənliyin köklərinin cəmi həmişə b böl a. Tənliyin köklərinin hasili Viyyət teoremidir. C böl a olur. Sizin həmişə çox vaxtı qabağınıza çıxan tənlik bu formada olur. Məsələn, bx üstə gəl c. A əmsalı olmur da. A əmsalı 1 olur. Ona görə siz məsələn əzbərləmişsiniz ki, x1 üstə gəl x2 mənfi b-yə bərabərdir. x1 vur x2 də c-yə bərabərdir. Bu formada əzbərləmişsiniz və hər dəfə də yanlış eləyirsiniz onlardan. Yəni mənfi b bölünsün a. Məsələn, mənfi b bölünsün a 1 deyil. Yəni mənfi b bölünsün 1 və yaxud da c bölünsün a 1. Yenə eyni ifadəyə gəlir. Ona görə bax bu ifadə, bax bu tənlik bərabərdir 0. Olur çevrilmiş kvadrat tənlik. Diqqətli olun. x2-ni də 1 tapdıqsa bizdən m soruşmur. 1 2-yə vuranda 2 bərabərdir m böl 2. M də bərabər olur 4. Cavab olur 4. Belə. 9-cu sinifin açıq sualları bitdi.